Cəmilə! Burada gəldim. Orxan! Burada. Xala, üstündə bir matın olmaz. Yox, yoxdur. Cəhənnəm olsun. Gülnar! Az Gülnar, yatma, gəl! Astavki pakoye miniyada imkan verməz sizə dincələk. Günü kimi özü qara harun! Burada! Lay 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 lay! Fərid! Burada, burada, gəldim, gəldim! Müsaadə! Yes, this, I am coming. Tabağınız xeyir. Ramin! Burada. Səminə, gəl, gəl! Yenə geyif sən əyni və şubanı. Salam, canım. Həyalə! Burada! O vidlə fasonuna bax, sevin, sevin! Gəl, ox, gəl, ox! Əli yox, min dəfə demişəm, Əli. Gülyaz, Gülyanax! Yer, aman, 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 yax, yax! Hüçər! Gəldim, gəldim, gəldim. Hürmət sən, Uber xala. Leyla! Az gəl də naz eləmə! Gəlmirəm. Az gəl, sənə ər tapmışam, ər! Ər? Hanır?